İlk növbədə biz bilməliyik ki, Azərbaycan nəyə, nə kimi danışıqlara hazırdır. Əgər o bizim göndərdiyimiz paket çərçivəsində danışıqlara hazırdırsa, biz bu barədə açıqlama verəcəyik və bu danışıqları aparacaq şəxslərə də səlahiyyət verəcəyik. Əgər bizə xüsusi status verilməsə, biz heç yerə getməyəcəyik və artsaqlar geri qayıtmayacaqlar. Əgər fərman qanuna ziddirsə, prezident vəzifəsindən kənarlaşdırıla və insanların geri qayıtması danışıqlar və s. üçün yeni orqan seçilə bilər.